وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الكتاب كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار وبعد Möhtərəm müsəlmanlar, ən birinci hər birinizə Allahın salamı ilə salamlayıb deyirəm. Salamu aleykum və rahmatullahi və bərəkatuhu. Allah Azə və Cəllənin izni ilə bugündən Şeyx Yusuf Vabil Hafizəullahın Qiyamətin Əlamətləri kitabının tədrisinə başlayırıq. Allah Taala'dan istəyirəm ki, Allah Taala bizlərə bu əzəmətli kitabın tədrisini sona qədər keçməyi bizə müvəffəq eləsin. Və bilindiyi kimi imanın əzəmətli şərtlərindən, imanın 6 şərtindən biri axirət gününə iman gətirməkdir. Axirət gününün əzəmət önəminə görə Allah Azə və Cəllə Quran-ı Kərimdə özünə imanla bərabər nə qədər ayələrdə axirətə imanı zikr edibdir. Necə ki Allah Taala məsələn buyurur ki: "Leysa birra an tuwallu wujuhakum qibala al-mashriq wal-maghrib walakin al-birra man amana billahi wal-yawmil akhir." Yaxşılıq üzünüzü məşriqə və məğribə çevirməkdən ibarət deyil. Həqiqi yaxşılıq Allah'a axirət gününə iman gətirməkdir. Al-ayə, Bəqara surəsi 177-ci ayədir. Başqa bir ayədə Allah Taala buyurur ki: "Zalikum yu'azu bihi man kana yu'minu billahi wal-yawmil akhir." Bu onun üçün sizə mövizə edilir ki, nədir? Bu Allah'a və axirət gününə iman edənlər üçündür. Talaq surəsinin 2-ci ayəsi. Və nə qədər ayələrdə Allah Taala özünə imanla bərabər axirətə imanı da zikr etmişdir. Eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərində Rasulullah sallallahu aleyhi və səlləm bir əmələ rəğbətləndirəndə və yaxud bir əməldən çəkindirəndə, yəni onun qarşısında Allaha və axirət gününə imanı zikr etmişdir. Al sizdən Allaha və axirət gününə iman gətirən qonşusuna yaxşılıq etsin. Sizdən Allaha və axirət gününə iman gətirən insanlara əziyyət verməsin. Və s. nə qədər hədislərdə Peyğəmbər sallallahu aleyhi və səlləm axirətə imanı Allah Azə və Cəlləyə imanla bərabər zikr etmişdir. Və Allah Taala Allah Rasulü sallallahu aleyhi və sələm həmçinin hədisin birində İmam Müslimə rivayət elədi hədisdə buyurur ki, mən müminin halına təəccüb edirəm, onun işi hər biri xeyirdir. Başına bir xeyir gələrsə, buna görə şükür edər, başına bir müsibət gələrsə, ona görə səbir edər, bu da hər ikisi də bunun üçün xeyirli olar və bu da nədir? Bu da yalnız mümin üçündür. Yəni, bu iman əhlinin halıdır. Bu, axirətə iman gətirən insanların halıdır. Yəni, axirətə iman gətirən insan yalnız başına xeyir işlər gələndə şükür edər, başına müsibət gətirən gələndə də səbir edər. Və bu, axirətə imanın əzəməti bu hədisdə də açıq aydın bəlli olur. Və ümumiyyətlə, qardaşlar, İslam dini, yəni, bax, Quran və sünnədə olan dəlillərə baxsaq, görərik ki, axirət gününə imanın isbatı üçün, onun insanların öldükdən sonra dirilməsinin isbatı üçün
Və bunu inkar edənlərə cavablar üçün nə qədər Quranda biz ayələr görürük. Və vaxt Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində dəlillər görürük. Və Allah Teala Quran-ı Kərimdə dəfələrlə nə qədər yerdə and içir ki, insanlar mütləq diriləcək. Məsələn, Allah Teala buyurur ki, "Qul bəla və rabbilə tübəəsun." De ki, and olsun Rəbbimə ki, siz mütləq diriləcəksiniz. Və Əbu Təğabun surəsinin 7-ci ayəsində keçir. Və buna görə də Allah Teala Quran-ı Kərimdə o axirəti inkar edənlərə, axirəti inkar edənlərə cavab olaraq müxtəlif üsluplar işlədibdir. Yəni müxtəlif üsluplarla onlara axirətin isbatını göstəribdir. Və bu haqda zaten inşallah bu kitabı Allah Teala nəsib eləsin bitirdikdən sonra növbəti bir axirətə iman haqda başqa bir kitab keçdikdə o haqda daha geniş şəkildə biz danışacağıq. Yəni bir bugünkü günü bir dinsizə və yaxud hətta özünə müsəlman deyə bugünkü bir cahilə biz necə isbat eləyək? Axirətin haqq olduğunu necə isbat eləyək? Çünki məsələn insanlar günümüzdə nə qədər insanlar var ki, cahil insanlar var ki, danışdığın zaman deyir ki, mən Allahı qəbul edirəm, Quranı qəbul edirəm, Peyğəmbəri qəbul edirəm, sallallahu əleyhi və səlləm. Yəni bu şeyləri dildə deyir qəbul edirəm, amma axirət günü deyir kim oradan gəlib? Axirəti qəbul eləmir. Və bunun da səbəbi, yəni bugünkü günü, yəni onun təbii ki, cahilliyidir əsas başlıca səbəb. Və bizim də, yəni bu məsələdə, yəni elm sahibi olmamamız onun cahil olaraq qalmasına səbəb olur. Yəni ona necə isbat edək? Bəzi yəni qardaşlar deyir ki, bu adam axirətə inanmır. Mən ona dedim ki, axirət var, o da qəbul etmədi. Ha, bu adam bitdi. Bu adamın hökmü verildi. Xeyr, belə deyil. Məsələn, buna axirət var deməklə ona isbat etmədin ki, buna isbat etməyin yolları var. Allah Teala Quran-ı Kərimdə demədi ki, axirətə iman gətirin, bitdi. Axirət var deyə. Allah Teala Quran-ı Kerim'de ahireti ispatı için ne kadar üsluplar bize zikredip. Ve buna göre biz bunları öğrenmeliyiz, bilmeliyiz ve onlarla danışanda nece danışaq. Mesela Quran-ı Kerim'de Şeyh burada bir neçe yolu, Quran-ı Kerim'de varid olan bir neçe üslubu burada zikredir. Onlardan birincisi insanın ilk yaratılışıdır. Allah Teala insanın ilk yaratılışını insana hatırladır. Allah Teala buyurur ki, يا أيها الناس إن كنتم في ريب من البعث فإنا خلقناكم من تراب ثم من نطفة ثم من علقة ثم من مضغة مخلقة وغير مخلقة. Ey insanlar, eğer siz ahirete imanda öldükten sonra dirilmeye şek edirsinizse, bilin ki biz sizi topraktan yarattık. Sonra onu bir damcı sudan yarattık. Sonra onu kan lahtasından sonra onu yani yaratılış formasında veya olan veya olmayan çeynenmiş etten yarattık. Hac suresinin 5. ayesi. Yani Allah Teala bu ayede insanın ilk yaratılışını sana ilk yaratılışını hatırladır. Sen yok idin ve Allah seni topraktan yarattı. Esrini yani Adem Aleyhisselam'ı topraktan yarattı. Ve bundan sonra insanın ana bətnində hansı proseslərdən keçməsini xatırladır. Sən yox idin, Allah Teala bu şəkildə səni ən gözəl şəkildə yaratdı və sən dünyaya göz açdın. Və səni öldürməyə qadir olan Allahdır, bunu qəbul edirsən və bunun təkrar diriltmək, yəni biri var yoxdan yaratmaq mı zordur, yoxsa bir şeyi yoxdan yaradıb öldürüb onu təkrar diriltmək. Təbii ki, yoxdan yaratmaq daha zordur. Bununla belə Allah Azza və Cəlliyə bir zorluq gəlməyibsə, onun üçün ol deyir dedikdə olursa, o Allah Azza və Cəllə insanı yoxdan yaradıbsa, niyə görə sən onun sənin təkrar yaradacağını inkar edirsən? Və başqa bir ayədə Allah Teala Quran-ı Kerim'de Yasin suresinde Allah Teala insana hitap ederek buyurur ki insanların halını beyan ederek buyurur ki Avalem yaral insanu enna halaknahu min nutfetin fe izâ huve hasîmun mubîn. İnsanı görmürsen mi? İnsanı görmürsen mi? Avalem yaral insan enna. Biz onu nece yarattık? Biz onu nece yarattık? Fe izâ huve neden? Avalem yaral insan enna halaknahu min nutfetin. Biz onu bir damcı sudan nece yarattığını görmürsen mi? Ama o bununla bile ne diye inkar edir. Açık aydın şekilde inkar edir.
وضرب لنا مثلا ونسي خلقه قال من يحيي العظام وهي رميم. O ilk yaratılışını unutarak ne deyir? İlk yaratılışını unutarak deyir ki bu sümükleri kim diriltecek? Bu çürümüş sümükleri çürüdükten sonra kim diriltecek? Kul yuhyiha allazi ensha'aha awwala marra ve huve bi kulli halqin alim. Allah Teala peygamberine hitap ederek buyurur ki de ki onları ilk defa yoktan yaradan onları tekrar diriltecektir. Ve o her bir yarattığını biləndir. Yasin surəsinin 77, 78, 79-cu ayələri. Bu Quran-ı Kərimdə olan üslublardan biridir. İkinci bir üslub Allah Taala insanların hiss edəcəyi, görəcəyi bir şeyi onlara misal çəkir. Hansı ki insanlar onu müşahidə edir. Gündəlik müşahidə etdikləri bir şeyi misal çəkir. Allah Taala buyurur ki: وَتَرَى الْأَرْضَ هَامِدَةً فَإِذَا أَنْزَلْنَا عَلَيْهَا الْمَاءَ اهْتَزَّتْ وَرَبَتْ وَأَنْبَتَتْ مِنْ كُلِّ زَوْجٍ بَهِيجٍ ذَلِكَ بِأَنَّ اللَّهَ هُوَ الْحَقُّ وَأَنَّهُ يُحْيِي الْمَوْتَى وَأَنَّهُ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٌ وَأَنَّ السَّاعَةَ آتِيَةٌ لَا رَيْبَ فِيهَا وَأَنَّ اللَّهَ يَبْعَثُ مَنْ فِي الْقُبُورِ. Allah Teala buyurur ki, sen de yeri deyir, cansız görersen, yeryüzünü cansız görersen. Yani ki, mesela kış vakti bu baş verir, bakırsan ki yer cansız bir haldadır. فَإِذَا أَنْزَلْنَا عَلَيْهَا الْمَاءَ biz orada su indiririksə, yerin üzerine su indiririksə, ihtəzzət, yer ne olur? Hərəkətə gələr. Varabət, varabət, yəni cücərməyə başlayar. Ve ənbətət min kulli zəvcin bəhic, cürbəcür gözəl bitkilər yetişdirər. Yəni cansız bir şeyi torpağa Allah Teala su verməklə dirildir. Allah Teala buna sana müşahide ettiğin, hissettiğin, gördüğün bir şeyi sana misal getirir. Ve bundan sonra Allah Teala bundan sonraki ayede yani bunu bu Allah Teala boşuna misal getirmir. Ne için bu misal ne içindi? Ahiretin ispatı için. Allah Teala buyurur ki: "Zalika bi enne Allahu vel hak." Bu onun için de çünkü o Allah haktır. "Ve ennehu yuhyil mevte ve ölüleri diriltecektir." Ve ennehu ala kulli şeyin kadir. Ve o her bir şeye kadirdir. Çünkü Allah Teala kudreti yani kamil kudret sahibidir Allah Azze ve Celle. Ve enne sa'ate atiyetun. Bilin ki ne diyor? Kıyamet de mutlak gelecekti. La raybe fi ve bunda şek yoktur. Ve enne Allahe yeb'asu men fil kubur. Ve Allah Teala da kabirlerde olanları ne diyor? Mutlak dirilecekti. Hac suresinin 5 və 7-ci ayələridir. Deməli Allah Taala ölmüş torpağın dirilməsini nəyə misal çəkir? Bununla nəyi isbat edir? İnsanların diriləcəyinə isbat edir. İnsanların müşahidə etdiyi, gördüyü bir şeyi yetirərək onlara qəbul etmədiyi bir şeyi onlara isbat edir. İkinci bir üslub Qurani Kərimdə varid olan üslublardan biri Allah Azə və Cəllənin yəni daha böyük, daha əzəmətli məxluqları yaratmasını misal çəkməsidir. O da nədir? Yerləri göyü yaratmaqdır. Allah Teala buyurur ki, Yasin surəsində Allah Teala buyurur ki: "Əvvəleysəlləzi xalaqəs-səmavati vəl-ardı biqadirin alə en yəxluqə misləhum bələ və huvəl-xəllaqul-alim." Göyləri və yeri yaradan Allah onun mislində olanı yaratmağa qadir deyilmi? Bəli, qadirdir və o yaradan və hər bir şeyi biləndir. "İnnəmə əmruhu izə aradə şeyən en yekul lehu kun feyekun." O bir şeye ol dedikdə onun istediği ne deyir? Allah Azze ve Celle'nin işi. Eğer bir şey istəyərsə ona ol deyərsə o ne deyir? Olur. Yasin suresinin 81 ve 82. ayeleri. Ve başka bir ayet Allah Teala buyurur ki: "Halqu semavati vel ard akbar min halqin nas velakin ekseren nas la ya'lemun." Göylərin ve yerlerin yaradılışı İnsanın yaradılışından daha böyükdür, amma insanların çoxu bunu bilməzlər. Ğafir surəsi 57-ci ayə. Yəni bilməzlər də məsələn düşünməzlər. Yəni insanı yaratmaq mı asandır, yoxsa göyləri yeri yaratmaq mı? Təbii ki insanı yaratmaq, göyləri yeri yaradan olanın, yaradanın Allah olduğunu qəbul edirsən, insanın da yaradılış yaratdığı, yəni insanın da Allah yaratdığını qəbul edirsən, amma niyə bu qədər güc qüvvət sahibi olan Allahı qəbul etdiyin halda öldükdən sonra dirilməyə qəbul eləmirsən.
başka bir ayada yani bu dedi bu da Kur'an-ı Kerim'de üsluplardandır. Ve dördüncü bir üslup Kur'an-ı Kerim'de Allah Teala'nın hikmetinin yaratılışı üzerinde hikmetinin Allah'ın hikmetinin zahir olmasını beyan etmek. Ki Allah Azze ve Celle hekimdir, hikmet sahibidir. O her bir şeyi öz hikmetiyle edir. Ve Allah Teala bu barada buyurur ki: "Efehasibtum ennema halaknakum abese ve ennekum ileyne la turcaun?" Siz öyle mi hesap edirsiniz ki biz sizi boşuna ebes yere yarattık ve siz bize dönmeyeceksiniz. Fetealallahul melikul hak. Hak ve her bir şeyin sahibi olan Allah bu sifatten nedir? Münezzehtir, ucadır. Allah Azze ve Celle bir şeyi ebes yere, boş yere yaratmaktan nedir? Münezzehtir. Yani tesavvür ile sen itikad ediyorsan ki insan ve insanlarla hayvanların yani tahminen aynı bir gayede olduğunu itikad ediyorsan ki boş yere yaralanıp yiyip içip ölüp gidecekler, çürüyüp gidecekler. Yani Allah Teala bu kadar kainatı, bu kadar mahlukatı hamısını bile boş yere yaradı. Bu da nedir? Allah Azze ve Celle aynı zamanda deyse ki Allah Teala hekimdir, hikmet sahibidir. Nece Allah'ın hikmet sahibi olduğunu deyirsen ve deyirsen ki Allah Teala bunları boşuna yaradı. Sen özün bir insan olarak bir eşya düzeldiğinde desen ki bu eşyanı boş yere düzeltmişsen, her hansı küçük bir detalı, her hansı bir küçük eşya düzeltirsen, bunu kabul etmirsen, bunu özüne hakaret, tehkir sayırsan ki, necə sen beni boş şey yaratmakta ittiham ettin diye, hemen insana karşı düşmənçilik edirsen ki, sen beni boş şey yaratmakta ittiham ettin. Ben bunu boşuna yaratmamışam, ben bunu filan məqsəd üçün, filan məsələdə istifadə etmək üçün yaratmışam. Necə olur ki seni kimi bir aciz məxluq yaradanda məqsədlə yaradır. Ama seni yoxdan var edən Allah, yerin göyün sahibi olan Allah yaradanda Allah Azze ve Celle deyirsən ki boşuna yarattı. Yani hiçbir məqsəd olmadan yarattı. Başka bir ayet Allah Teala buyuruyor ki: "Vama halaknas vama halaknas semavati vel arda vama beynehuma la'ibin." Biz göyleri ve yeri onların arasında olanı oyuncak için yaratmadık. Ma halaknahuma illa bil hak. Biz onu yalnız hak olarak yarattık. Lakin ekserhum la ya'lemun. Ama onların çoğu bunu bilmezler. Duhan suresinin 37 ve 38 39. ayeleri. Ve bu da nedir kardeşler? Kur'an-ı Kerim'in üsluplarından biridir. Ve bu arada çoxlu Kur'an'da çoxlu üsluplar var. İnşallah bu haqda növbəti kitabda daha geniş şekilde, daha açıq, etraflı şekilde izah edeceğim. Sonra Şeyh ikinci bir bölüm getirir. O da nədir? Qiyamət günün adları məsələsi. Yəni, ümumiyyətlə belə bir qayda var ki, bir şey çoxlu adlarla adlandırılırsa, bu həmin şeyin əzəmətinə, önəminə və şərəfinə dəlalət edir. Yəni, eyni bir şeyin müxtəlif adlarla adlandırılması onun əzəmətinə, onun şərəfini bəyan etmək üçündür. Və Allah Teala Quran-ı Kerim'de qiyaməti müxtəlif adlarla, qiyamət gününü müxtəlif adlarla adlandırıbdır. Qiyamət günü haqqında məsələn Allah Teala buyurur ki, birinci adlardan onun saat adlandırmasıdır. İnne saate le atiyetun la raybe fiha. Saat mütləq gələcəkdir. Bunda şək yoxdur. Gafir suresinin 59. ayəsi. İkinci adı diriliş günü adlandırmasıdır. Allah Teala buyurur ki, لَقَدْ جِئْتُمْ فِي كِتَابِ اللّٰهِ اِلَى يَوْمُ الْبَعْثِ فَهَذَا يَوْمُ الْبَعْثِ Siz Allah'ın kitabında artık diriliş, yani yazılışta, yani artık nedir? Diriliş gününe geldiniz. Bu da bugün de, bu da diriliş günüdür. Rum suresinin 56. ayesi. Üçüncü adlarından Allah Teala buyuruyor ki, يَوْمُ الدِّينِ yani nedir? Din günü. Maliki Yevmiddin Fatiha suresinin 4. ayesinde Allah Teala buyuruyor ki, o din gününün sahibi, yani kıyamet gününün sahibi. Adlarından dördüncüsü Yevmel Hasra, pişmançılık günü. Allah Teala buyuruyor ki ve inne buyuruyor ki ve enzirhum yevmel hasra. Onları pişmançılık günüyle korkut. Meryem suresinin 39. ayesi. Adlardan beşincisi ahiret diyarı. Ahiret evi. Allah Teala buyuruyor ki ve inne daral ahirete lehiyel hayvan. Hakiki hayat ahiret hayatıdır. Ankebut suresinin 64. ayesi. Adlarından, kıyamet günün adlarından biri de 6. Yevmet Tened,
fəryad günüdür. Allah Teala Quran-ı Kerim'de buyuruyor ki, necə ki Musa Aleyhisselamın qövmündən olan kişinin dilində Allah Teala xəbər verir ki, öz qövmündə deyir ki, İnni axafu aleykum yevmət tənəd, mən sizə peşmançılıq günündən qorxuram. Yəni, çünki o insanlar o gün peşmançılıq içərisində olacaqlar. Ğafir Suresinin 32-ci ayəsi. Qiyamətin adlarından 7-cisi Darul Qarar. Qərar evi. Allah Teala buyurur ki, "Və innal axirətə hiyə darul qarar" və axirət də həqiqi qərar evidir. Adlardan 8-cisi Yevmul Fasl. Haqqı batildən ayıran gün. Allah Teala buyurur ki, "Hədə Yevmul Fasl." Hədə Yevmul Fasl elləzi kuntum bihi tukəzzibun. Bu sizin yalanladığınız, yalan saydığınız haqqı batildən ayıran gündür. Adlardan 9-cusu Yevmel Cem'i, cem olan gündür. Allah Teala buyurur ki, "Ve tunzira yevmel cem'i la raybe fi." Şək olmayan cem günüyle onları qorxudasan diye. Şura suresinin 7-ci ayəsi. Adlardan 10-cusu hesab günüdür. Allah Teala buyurur ki, "Hâzâ mâ tu'adûne li yevmil hisâb." Bu da nədir? Sizə vəd olunan hesab günüdür. Sad suresinin 53-cü ayəsi. Adlar, qiyamətin adlarından biri də təhdid edən gündür. Təhdid günüdür. Allah Teala buyurur ki, وَنُفِخَ فِي الصُّورِ ذَٰلِكَ يَوْمُ الْوَعِيدِ. Bu və sonra üfürüləcək və bu nədir? Təhdid edilən, təhdid edən gündür. Adlardan 12-cisi يَوْمَ الْخُلُودِ. Əbədi, əbədiyyət günü, əbədi qalınacağı gündür. Allah Teala buyurur ki, Udxuluha bisalam zalika yawmul xulud. Allah Teala cənnətə həllə xitab edərək buyurur ki, siz salamatçılıqla ora daxil olun. Bu gün əbədiyyət günüdür. Qaf surəsinin 34-cü ayəsi. Qiyamətin adlarından 13-cüsü yawmul xuruc, insanların qəbirlərindən çıxacağı gündür. Allah Teala buyurur ki, yawma yasma'una sayhata bil haqq zalika yawmul xuruc. Onlar haqq olan səsi o gün eşidəcəklər və bu gündür qəbirlərdən çıxılan gündür. Adlardan, qiyamətin adlarından 14-cüsü vaqiyədir. İza vaqatil vaqiyə, vaqiyə qopacağı gündür. Yəni, qopan, baş verən gün. Adlardan 15-cisi əl-həqqa, haqq olan gündür. Əl-Alıcı Kəvatala Haqqa surəsinin 1-ci ayısına buyurur ki, əl-həqqa və mədraqə məl-həqqa və mədraqə məl-həqqa. Haqqa, haqqa nədir? Sən həm nə bilirsən ki, haqqa nədir? Adlardan 16-cısı At-Tammatul Kubra, yəni böyük fəlakət baş verən gün. Nə deyir qiyamətin adlarından da cəhət ola bilər ki, "Fəizə cəətət-Tammatul Kubra." Böyük fəlakət gəldiyində. Nəziyat surəsinin 34-cü ayəsi. Həmçinin adlarından, qiyamətin adlarından 17-cisi As-Saxa. Nə deyir? Qulaqları batıran səs günüdür. Allah təala buyurur ki, "Fəizə cəətət-Saxa." O qulaqları batıran səs gəldikdə. Və adlardan 18-ci Əl-Əzifə. Əzifətil Əzifə. Əzifə, yəni yaxınlaşan yəni gündür. Və bu da Nəcm surəsinin 57-ci ayəsi. Adlardan biri də nədir? Əl-Qariə. Yəni qəlbləri qorxuya salan günüdür. Əl-Qariə surəsinin 1-ci ayəsi də buna dəlildir. Və bu, Quranda varid olan qiyamətin adlarından bəziləridir. Şeyx sonra üçüncü bir fəsil getirir, üçüncü bir mövzuya toxunur. O da, qardaşlar, yəni, belə baxanda deyəcəksiniz ki, bunun qiyamətin əlamətlərinlə əlaqəsi nədir? Bu, çox önəmli bir məsələdir. O da, əhəd xəbərlərin, əhəd hədislərin hüccət olması məsələsidir. Nə üçün? Bunu şeyx zikr edir. Nə üçün şeyx bunu bu kitabda gətirir? Çünki əvvələn biz hələ əhəd xəbərlər nə deməkdir, onu izah edək. Hədislər Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərini bizə çatma məsələsinə görə alimlər onu iki yerə bölürlər. Birincisi mütəvatir hədislər, ikincisi isə əhəd hədislər. Mütəvatir hədislər saysız hesabsız çoxlu səhabələrdən və çoxlu yollardan bizə çatan hədislərə deyilir. Və bunların sayı məhdud saydadır, yəni çox az hədislərdir ki, məsələn,
40-50 sahabe eyni hadisi rivayet edip müxtəlif yollarla birbirlerinden habersiz olarak her hansı öz tələbəsindən rivayet edib ve bize gelip çatıbdır. Hadislerin çoxu əhəd hadislere girir. Əhəd hadisler yani 1, 2, 3, 5 yollarla gelen hadislere əhəd hadisler deyilir. Məsələn, herkesin bildiği məşhur ki, İmam Buxari kitabında səhihini onunla başlayır. İnnəməl əmalu bin niyyət. Əməllər niyyətlərə görədir hədisi tək Ömər radiyallahu anhdan rivayet olunub. Və Ömər radiyallahu anhdan da tək bir tabi'i rivayet edib. Ondan da tək bir tabi'i rivayet edib. Ondan sonra nədir? İsnad çoxalıbdır. Bu əhəd hədislərdəndir. Bəzi bidət əhli keçmişdə də və günümüzdə də bugünkü günü hədis inkarçılarına bunu bəhanə gətirirlər. Deyirlər ki, əhəd hədislər əqidə məsələlərində hüccət deyil. Fikri məsələlərdə qəbul edirlər. Amma əqidə məsələlərinə gələndə, əqidə məsələlərində əhəd hədisləri qəbul etmirlər. Deyirlər ki, çünki əhəd hədislərlə yəqinlik hasıl olmur, şübhələri bundan ibarətdir. Əhəd hədislərlə yəqinlik hasıl olmur və hasıl olmadığına görə də bu zəndir və zən üzərində də əqidə qurulmaz və bu şəkildə nə edirlər? Əqidənin önəmli, yəni sayda məsələlərini nədir? İnkar edirlər. Adını da qoyurlar ki, bu Quranda gəlməyib, hədislərdə varid olub və hədislərdə də mütəvatir şəkildə gəlmədiyi üçün biz bunu qəbul etmirik. Və qiyamətin əlamətlərinin də demək olar ki, çoxsu, əksəriyyəti nə ilə sabitdir? Əhəd hədislərlə sabitdir. Yəni bir və bir neçə yollarla gələn hədislərlə sabitdir. Yəni baxın, əhəd hədis o deməkdir ki, hədis zəifdir. Əhəd hədis dedikdə hədis səhih hədisdir. Peyğəmbər sallallahu aleyhi və səlləmdən sabit olub. Səhih hədisin şərtləri, səhih hədisin 5 şərti onda cəm olub. 5 şərti cəm olub. Lakin 1, 2 və ya 3 yolla bizə rəvayət olunub. Bunu onlar qəbul etmirlər. Və biz də şeyx də burada bu bölümdə onlara cavab verir. İlk olarak alimlerin sözlerini getirir. Birinci İbn Həcərdən getirir ki, İbn Həcər rahimehullah deyir ki, artıq sahabeler insanlar arasında yayılıb ki, sahabelerin əməli nə, sahabelerin ve təbiinlərin əməli o idi ki, əhəd xəbərləri qəbul etməkdir. Ve bunların arasında da heç bir ixtilaf olmayıb. Bu da onların bu əməldə ittifak etməsinə dəlildir. Bunu Fətvül Bari'də 13-cü cild 234-cü səhifədə zikir edir. Və İmam Şafi Rahimahullah, baxın, İmam Əhl-i Sünnətin imamı İmam Şafi Rahimahullah nə deyir? İmam Şafi Rahimahullah deyir ki, əgər Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir hədis rəvayət edib, səhih bir hədis rəvayət edib və ona əməl etməsən, mən sizi şahid tuturam ki, nə deyir, mən artıq mənim ağlım üstündə deyil. Bunu nədir? İmam Şafi Rahimullah zikir edir. Buharda gəlir. Bunu Muxtasar-ı Savaiqdə İbn Qeyyim Rahimullah İmam Şafi'dən nəql edir. Baxın, bu da nə deməkdir? Yəni, İmam Şafi demədi ki, yəni fikri məsələlərdə fərq qoymadı. İstər fikri, istər əqidə. Səhih hədis gəldisə onu qarşı çıxmaq olmaz. İmam Əhməd Rahimullah buyurur ki, Kullu mə cəanin nəbiyyə sallallahu aleyhi və səlləm bi isnədin ceyyidin əqrar nəbihi. O Peyğəmbər sallallahu aleyhi və səlləmdən bizə çatan deyir, hər bir səhih doğru, yaxşı isnadla çatan hər bir hədisi biz nə deyir, iqrar edirik. Və izə ləm nüqir bimə cəə bihə rəsul sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləmdən bizə gələn əgər bir şey biz iqrar etməsək, onu rədd etsək, biz ona qarşı çıxmış oluruq. Ona qarşı çıxmaq da Allahın əmrinə qarşı çıxmaqdır. Çünki Allah Taala deyir buyurur ki: "Və mə ətəkumur rəsulü fəxuzuhu və mə nəhəkum anhu fəntəhu." Allah sizə nəyi əmr edirsə və peyğəmbər istəhola peyğəmbər sallallahu əleyhi və səlləm peyğəmbər sizə nəyi əmr edirsə onu yerinə yetirin, nədən çəkindirirsə ondan uzaqlaşın. Şeyx Əsəb ibn Teymi rəhməhullah buyurur ki: "Əs-sünnətu izə səbətət" əgər sünnə sabit olarsa فَإِنَّ الْمُسْلِم۪ينَ كُلَّهُمْ مُتَّفِقُونَ عَلَى وُجُوبِ اتِّبَاعِهَا Bütün müsəlmanlar ittifak edirlər ki,
bütün müsəlmanlar ona tabi olmağın vacibliyində nədir ittifaq edirlər. Yəni demir ki, fikri məsələlərdə və yaxud əqidə məsələlərində, bütün məsələlərdə. Bu da nədir burada qardaşlar? Şeyh Rahimullah bugünkü gün hədis inkarçıları ki var günümüzdə çıxıblar, biz hədisləri qəbul etmirik və ya hədisi yəni öz cahil yolları ilə hədisləri nədir inkar edirlər və başlayırlar ki, biz nədir yalnız Quran-ı Kerimi qəbul edirik, Quran mütəvatir yolla bizə çatıb və Quranı da necə başa düşürlər? Özləri öz havalarına uyğun şəkildə təfsir edərək başa düşürlər. Və Peyğəmbər sallallahu aleyhi ve yəni xəbər hədisləri qəbul etməzsə, artıq o Peyğəmbər sallallahu aleyhi ve sellemin səhabələrinin icmasına qarşı çıxmış olur. Və tabiinləri və ümmət imamlarının, İslamın böyük alimlərinin icmasına qarşı çıxmış olur. Və bununla da mötəzilələrə, cəhmiyyələrə, rafizi və qədimi xəvaricilərə müvafiq olmuş olur. Hansı ki, onlar ilk dəfə bu məsələni ortaya atıblar, hava əhli onlar bunu insanlara çatırmış ki, biz əhəd hədisləri qəbul etmirik. Onların da özünə görə nə bir şübhəsi var. O şübhəni də zikr edək və şübhəyə cavab verir. Şübhələri ondan ibarətdir ki, onlar deyirlər ki, az öncə zikr elədiyim kimi deyirlər ki, xəbər, bu xəbərlər yəqinlik ifadə etmir, bu xəbərlər zən ifadə edir. Və Allah Taala Quran-ı Kərimdə buyurur ki, "İn yette bi ona illa zann onlar yalnız zənnə tabe olarlar və inna zann la yughni minəl haqqi şeyə" və zənn də haqqdan heç bir şey ifadə etməz. Yəni insana haqqı verməz. Buna görə gətirirlər ki, yəni zənn olduğu üçün biz onu qəbul eləmirik. Çünki haqq deyil, zənndir. Və buna cavab nədir? Birincisi, ayəri bunu hardan elə gəlir? Hədisləri qəbul eləsəydilər, bu problemə düşməzdilər. Buradan ayədə qəsd olunan zənn nədir? Bütün təfsirçilər ayədə qəsd olunan zənnin nə olduğunu bəyan edirlər. Deyirlər ki, burada məqsəd yalan və şək olandır. Ayədən qəsd olunan zənn dedikdə yalan və şəkdir. Necə ki, bunu İbn Kəsir Rahimullah, həmçinin İbn Cərir Təbəri də bu ayənin təfsirində belə bir cavab verirlər. Və onların şübhələrindən biri də odur ki, o sahabə bir yoluna əgər rəvayət olunursa, bir ravinin yoluna rəvayət olunursa, ola bilər ki, ondan qəflət və yaxud unutqanlıq baş verə, ona görə hədis səhih olmaya bilər. Biz deyirik ki, bu, yəni, hədisin səhihliyi üçün qoyulan şərtlərə sən baxsan, görərsən ki, bu dediyin boş bir iddiadan başqa bir şey deyil. Niyə görə? O insanlar çox vaxtı hədis inkarçılarının, yəni, hədis əhlindən kimisə hədis elmini bilən insanın hədis inkar etdiyini görə bilməzsən. Ya o insanlar ümumiyyətlə cahil insanlar olur, bəziləri var ki, heç ərəb dilini də bilmir, çıxıb hədisləri inkar edir. Yəni, o dərəcədə cahildir, yəni artıq heç yəni, təsəvvür edilməyəcək bir cahillikdir bu. Və yaxud ərəblərdən olan biri də olanda, yəni baxırsan ki, bu hədis elmindən xəbərsizdir. Məsələn, hansısa başqa bir lüğətçidir və yaxud başqa bir sahə ilə məşğuldur. Hədis elmin dərinliklərinə girən, hədis elmində qoyulan şərtləri görən adam heç zaman belə bir şübhəyə düşmür. Çünki hədis elmi, mustalah hədis deyirlər buna, hədis elminin əsasları. O elmi öyrəndikcə insanın hədis, o səhih hədislərin doğrudan da Peyğəmbər sallallahu aleyhi ve sellemin sözü olduğuna yəqinliyin daha da artır. Bax, bu önəmli bir mövzudur, qardaşlar. Yəni, kimlərisə elm tələb edirsə, yəni elm tələbəsi mütləq hədis elminin əsaslarından da özünə pay götürməlidir. Və sonra şeyx burada hədis xəbər, yəni əhəd hədislərin vacib qəbul edilməsinin vacibliyi barədə dəlillər zikr edilir. Və o dəlillərdən birinci Qurani Kərimdə Allah təala buyurur ki: "Mə və mə kənəl müminun əl-yənfiru kəfə." Möminlərin hamısı cihada çıxmasın. فَلَوْلَا نَفَرَ مِنْ كُلِّ فِرْقَةٍ مِنْهُمْ طَائِفَةٌ يَتَفَقَّهُ فِي الدِّينِ وَلِيُنْذِرَ قَوْمَهُمْ اِذَا رَجَعُوا اِلَيْهِمْ لَعَلَّهُمْ يَحْذَرُونَ. Deyir ki, onlardan bir dəstə, hər qəbilədən bir tayfa qalsın ki, Allahın dinini dərinliyinlə öyrənsin, Allahın dinində fəqih olsunlar. Nə üçün? Qövmləri cihaddan geri döndükdə onları qorxutmaq üçün, onları nədir? Haqqı başa salmaq üçün, bəlkə onlar da pis əməllərdən çəkinələr.
Allah Teala burada taif edir ve tefsir alimleri İmam Buhari de həmçinin varid olur ki taifə ərəb dilində bir nəfərə də taifə deyilir. Necə ki Allah Teala buyurur ki: "Ve in taifetan minel mu'minina iqtatalu fa aslihu beynehuma." Müminlərdən iki taifə vuruşarsa onların arasını islah edin. Yəni iki nəfər vuruşsa belə onların arasını islah etmək bu ayəyə daxildir. Deməli bir nəfərə də ərəbcə taifə deyilir. Deməli bir nəfər belə qalıb Allahın dinini öyrənərsə insanlara çatdırarsa nədir? Bu yetərli olur. Həmçinin Allah Taala Qurani-Kərimdə buyurur ki: "Ya eyyuhellezine amanu in ca'akum fasiqun binaba'in fatabayyanu." Ey iman gətirənlər, fasik sizə bir xəbərlə gələrsə onu dəqiqləşdirin. Baxın, Allah Taala fasiqin xəbərini dəqiqləşdirməyi əmr edir. Bu da dəlildir ki, yəni bunun ayənin məfhumu da odur ki, fasik olmayan, ədalətli biri gəlib sənə xəbər verərsə onun xəbərini dəqiqləşdirməyə ehtiyac yoxdur. Onun xəbəri nədir? Sən qəbul etmən lazımdır. Və bu barədə daha yəni ətraflı danışmaq olar. Yəni sadəcə olaraq biz bəzi dəlillərə toxunuruq. Və dəlillərdən Allah təala buyurur ki: "Ya eyyuhəllədinə əmən atiullaha və atiur rasulə və ulul əmri minkum fə in tənazətum fi şeyin fərudduhu iləllahi və rasulə in kuntum tu'minuna billahi və liyumil axir." Ey iman gətirənlər, Allaha itaat edin, Rasuluna itaat edin və özünüzdən olan başçılara. Əgər aranızda ixtilaf olarsa, onu Allaha və Rasuluna qaytarın. Allaha və Rasuluna qaytarmaq dedikdə təfsir alimləri deyir, nədir məqsəd? Qurana və hədislərə qaytarın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm həyatında ondan soruşmaq, vəfatından sonra isə onun hədislərinə qaytarmaq qəsd olunur. Həmçinin sünnədən də bu barədə yetərli qədər dəlillər var. Peyğəmbər sallallahu əleyhi və səlləm dəlillərdən birincisi hər bir hökmdara, zamanında olan hər bir hökmdara bir elçi göndərirdi. Necə ki, məsələn, hər bir bölgəyə bir elçi göndərirdi. Necə ki, Muaz ibn Cəbəli Yəmənə göndərdi, Dihyə Kəlbini Busranın başçısına göndərdi və Əbu Ubeydə Amir bin Cərrah radiyallahu anhunu Nəcran əhli, Nəcran hökmdarına göndərdi. Məktub yazı onlara göndərdi, yaxud onların yanına göndərib Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvətini çatdırırdı. Və demirdi ki, yox, sizi bir nəfərin sözü hüccət deyil, etiqad məsələsini daşıyırsınız, siz gidib onlara tövhidi öyrədəcəksiniz, sizə bir hökmdarın yanına 50 nəfəri birdən göndərin, çünki bir nəfərin sözü yəqinlik ifadə etmir. Peyğəmbər sallallahu aleyhi və səlləm bunu demədi, hər yerə bir tək-tək göndərdi. Yəni onlardan kimsə qalxıb demədi ki, ey filan kəs, sən tək nəfər, bir nəfərsən, sənin sözün yəqinlik ifadə etmədiyinə görə, əhəd xəbər olduğuna görə biz onu qəbul etmirik. Belə bir şey olmadı, baş vermədi. Həmçinin başqa bir dəlil, məsələdə İbn Ömər radiyallahu anhümənin rəvayət elədiyi hədisdə qiblənin dəyişməsi məsələsi. Hansı ki, o kişi məscidin çölündən insanları səsləyir və imam da onun səsini eşidərək namazda üzünü məscidil əqsadan məscidil harama tərəf çevirir. Bu da açıq aydın bir dəlildir ki, bir şəxsin xəbəri, yəni inanılan bir şəxsin xəbəri nədir? Qəbul olunur. Həmçinin Ömər radiyallahu anhunun Ənsardan olan qonşusu ilə Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəlməkdə növbələşməsi. Bir gün Ömər radiyallahu anhu gələrdi, bir gün Ənsardan olan qonşusu gələrdi. Və kim ki gəlib, o axşam döndükdə o gün eşitdiyi hədisləri gəlməyənə danışardı. Və bunlar demirdilər ki, yəni bir nəfərin xəbəri hüccət deyil. Belə bir şey sahabələr arasında da olmuyor. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki, bir insan mənim hədisimi eşidib, onu əzbərləyib və eşitdiyi kimi insanlara çatdırarsa, Allah onun üzünü nurlandırsın. Çünki ola bilsin ki, çatdırılan insan eşidəndən nədir? Daha fəqihdir, daha biləndir, daha gözəl başa düşəcək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir nəfərdən danışır ki, o insan eşidib çatdırarsa Allah onun üzünü nurlandırsın. Demədi ki, bir nəfər tək çatdırmasın, cəmaat şəkilində çatdırın. Bu barədə qardaşlar yetərli qədər dəlillər var. Və bunu da nə üçün şeyx yenə deyirəm, burada zikr edir. Ona görə zikr edir ki, əhəmiyyəti, onun görə bu mövzunun burada əhəmiyyəti üzə çıxır ki, çünki qiyamətin əlamətlərindən çoxu əhəd hədislər üzərində qurulub. Səhih hədislərdir, əhəd hədislərdir, amma ona görə də o bidət əhli bunları inkar edir deyə mütləq bunu zikr etmək gərəkirdi.
Sonra Şeyh Rahimahullah, Şeyh Hafizahullah Peygamber sallallahu aleyhi ve sellem bir fəsir getirir ki, Peygamber sallallahu aleyhi ve sellem bəzi məsələlərdə qeyb haqqında nədir? Xəbər verdi. Peygamber sallallahu aleyhi ve sellem Allah Teala ona qeybdən bəzi şeyləri öyrədirdi və o da ona öyrədilən şeyləri sahabələrinə çatdırırdı. Necə ki bu barədə hədisdə Hüzeyfə radiyallahu anh buyurur ki, Peygamber sallallahu aleyhi ve sellem bir gün bizə elə bir xütbə verdi ki, elə bir xütbə verdi ki, heç bir qiyamətə qədər olacaq hər bir şeyi zikr etdi və heç bir şeyi tərk etmədi. Bilən bildi, bilməyən bilmədi. Və başqa bir hədisin başqa bir ləfzində gəlir ki, bu hədisi Buxari və Müslim rivayət edib. Başqa bir ləfzə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm qiyamətə qədər olacaq hər bir şeyi mənə xəbər verdi və mən də hər bir şey haqqında ondan nədir ayrıca soruşdum. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellemdən necə ki bunu Əbu Zeyd Əl-Ənsar radiyallahu anh rivayət edir ki, Müslim rivayət elədiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem sübh namazını qıldı və minbərə qalxaraq xütbə verməyə başladı ta ki zöhr namazına qədər. Sonra indi zöhr qıldı və təkrar xütbəyə başladı əsrə qədər. Sonra əsr düşdü, əsr qıldı, təzədən minbərə qalxaraq Məğribə qədər xütbə verdi və bizə deyir olan hər bir şeyi olacaq hər bir şeyi nədir bizə xəbər verdi və bizim deyir ən aramızda sahabələrin içərisində ən bunu daha çox biləni kimdir? Yaddaşı daha güclü olanlar daha çox bildi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm yəni ona xəbər verən şeyləri insanlara çatdırıb. Amma bununla belə qiyamətin nə vaxt olacağı, necə ki gələcək, bu haqda Peyğəmbər sallallahu aleyhi ve sellem çatdırmayayım. Yəni Rasulullah sallallahu aleyhi ve sellem, yəni bunu nə üçün şeyx burada zikr edir? Çünki qiyamətin əlamətlərindən buradan söhbət gedir. Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətin əlamətlərini sahabələrinə anlatdı. Hansı qiyamətdən qabaq hansı əlamətlər olacaq, kiçik və böyük əlamətlər hamısını sahabələrinə anlatmışdı. O ki qaldı qiyamətin baş verməsinə. Qiyamətin baş verməsi Allah azze ve celle'nin sirridir. Allah'tan başka bunu kimse bilmir. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki: "Yes'elukennas anis-sa'a." İnsanlar senden kıyamet barında soruşarlar. "Kul innema ilmuha indallah." De ki onun vaktini tek Allah bilir. "Ve ma yudrike le'alle's-sa'ate tekunu garibe." Hardan bilirsen ki belki kıyamet yakında baş verecek. Ve Peygamber sallallahu aleyhi ve sellem de Cebrail aleyhisselam ondan soruşanda ona diyor ki: "Mel mes'ul anha bi'a'leme mine's-sa'il." Soruşandan yani kıyametin ne zaman baş vereceğini soruşanlar çok bilmir. Müslim'in rivayet ettiği hadiste Peygamber sallallahu aleyhi ve sellem vefatından bir ay önce böyle dedi. Siz benden kıyametin ne vaxt baş vereceğini soruşursunuz. Ve bilin ki onun ilmi Allah'ın yanında. Yani onu tek Allah bilir. Ve Allah'a and içirəm ki, bugün yer üzünde olan elə bir nəfs yoxdur ki, hədisi rivayet elədiyi gündən danışır. 100 ildən sonra onlar qalsınlar. Yəni 100 il keçəndən sonra yer üzündə hal-hazırda olan hər kəs vəfat edəcək. Elə də Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi kimi, son sahabə, vəfat edən sahabə Hicrətin 110-cu ilində vəfat edən Əbu Tufeyl radiyallahu anhu olubdur. Və kim ki bu qədər dəlillərdən sonra qalxıb desə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətin nə vaxt olduğunu bilir, nədir? Bu Qur'an və sünnəti yalanlamış olur. Bundan daha betər kiminsə qalxıb deməsi ki, filan sehirbaz, filan falcı, filan münəccimlər qiyamətin nə zaman baş verəcəyini deyirlər və yaxud astroloqlar hesablayıblar filan ildən, filan vaxtdan sonra qiyamət olacaq. Və daha betəri bəzi cahillərin filan ayın filan gününde kıyamet kopacak, şam yandırın vesaire kimi nağıllara inanmasıdır. Yani bir insan bir defeli bilmelidir ki bunu Allah Teala insanlardan gizli tutup hiçbir peygamberine bile haber vermeyipti. Burada daha garip olan bir şey var. O da nedir? Bazı alimlerin bu barədə bazı rivayetler, hadisler rivayet edilmesi ve bunun da esasında kıyametin ne vaxt baş vereceğini nəql etməsidir. O da
Mesela onlardan biri Suyuti rahimahullah ki Havi'de bir tane ya hadis getirir ki Peygamber sallallahu aleyhi ve sellemin yani yuhu meselesidir. Daha doğrusu onu Tabarani rivayet edilir. Yani o Dahhak ibn Zemel el-Cuhani'den getirir ki o yuhu görür ve gelir onu Peygamber sallallahu aleyhi ve selleme danışır ve burada gelir ki Peygamber sallallahu aleyhi ve sellemin 7 mertebeli bir minberin üzerinde olduğunu görür ve en üzerinde da en yükseğinde de Peygamber sallallahu aleyhi ve sellem'in olduğunu görür. Ve Peygamber sallallahu aleyhi ve sellem ona diyor ki o gördüğüm minber hansı ki o 7 dereceden ibarətdir. O yani ve ben de en uzasındayım. Dünya 7 minilden ibarətdir. Ve biz de onun axırıncı minilliyindeyiz. Bu hadis hakkında alimler danışırlar ve İslam alimleri bu hadisin yani bazı alimler mesela onlardan biri Suyuti hadisin sahih olduğunu diyor ama muhakkik alimler mesela Şeyh Albani rahimahullah zayıf camide hadisin uydurma olduğunu deyir. Yani bu hadis aslında sahih hadis değil. Ne diyor? Zayıf hadisdir. Bazıları bu hadise isnat ederek deyirler ki Peygamber sallallahu aleyhi ve sellem axırıncı minillikdədir. Ona göre qədimdə bazıları buna inanarak isnat ederek deyirler ki demeli eğer belə bir şey varsa o zaman təxminən 1000 il ərzində Qiyamət baş verəcək. Və 1000 il Peyğəmbər sallallahu aleyhi ve sellem vəfatından 1000 il keçir. Bu baş vermir. Və ondan sonra 1000-ci ilin yani sonlarında yani 9-un 10-cu əsrdə yaşamış Suyuti özündən əvvəlkilərə inkar edir ki, yox siz düz başa düşməmisiniz. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem axırıncı 1000 illikdə deyil də 6-cı 1000 illikdə yaşayıb 7-ci 1000 il deməli təxminən dünyadan 1500 il qalıb. Çünki artıq özü 1000 illiyin tamamındadır. Yəni deyə bilmir ki, bəli 1000 il keçir artıq. Yəni hədisi də qəbul özünə görə hədisi səhih sayır. Və başlayır özündən bu şəkildə fəlsəfi cavablar verməyə ki, deməli dünyanın Peyğəmbər sallallahu əleyhi və səlləmlə qiyamətə qədər olan məsafə 1500 ildir. 1500 ildən sonra qiyamət qopacaq. Və təbii ki, bu da günümüzdəki vaqiədə Suyutinin sözünü yalanlayır. Yəni Suyutinin sözünün doğru olmadığını göstərir. Çünki Suyutinin özü də qəbul edir ki, özü də qəbul edir ki, yəni Dəccalın yerə inməsi və İsa aleyhissalamın onu öldürməsi bunların heç biri baş verməyib. Bugünkü gündə baş verməyib. Və İsa aleyhissalam Dəccalı öldürən Dəccalın yerə inməsi 100 illiyin başında baş verəcək. Əvvəlində baş verəcək. Və bugünkü günü 1443-cü 42-ci ildir. 1440 ildən artıq bir zaman keçib. Yəni 14 təxminən Peyğəmbər sallallahu əleyhi və səlləmin vəfatından 1400 il 1430 ildən artıq vaxt keçib. Deməli bu bir 100 illikdə deyil. Və bu 100 illiyin əvvəlində baş verəcək Dəccalın çıxması və İsa aleyhissalam gəlib onu öldürəcək. Onu öldürəndən sonra İsa aleyhissalam yeryüzündə 40 il qalacaq. Baxın, 40 il qalacaq. Sonra, yəni təkcə bir neçə qiyamətin əlamətlərini zikr eləməklə, yəni bu sözün batil olduğu aydın olur. Və sabit olur ki, günəşin məğribdən çıxmasından sonra insanlar yeryüzündə 120 il yaşayacaq. Və həmçinin sabit olub ki, iki sur arasında üfürülmə müddəti 40 ildir. Bu üç hesab 200 il edir. 40, 120, 40. Bu 200 il edir. Bugünkü günün üzerine 200 ilde gelende bu 1640 il edir. Deməli, Suyuti'nin dediği 1500. ilde kıyametin kopmasız haberi de nedir? Batıl ve bir yalandır. Ve biz meselelerden de yani ne için toxunduk? Çünkü kiminse karşısına alırsan çıxar ve deyir ki filan ilde alimlerden diyenler var vesaire. Ona göre ne diye bu meseleye cevap verme lazımdır. Ama şeyh getirir bir fəsir getirir ki qiyamətin yaxın olması, yaxında baş verəcək, yəni vaxtı dəqiq bilinməsə də yaxın olması barədə dəlillər var. O dəlillərdən Allah Taala Quran-ı Kərimdə buyurur ki: "Və mə yudrikə ləalla səaətə təkunu qəribə." Sən hardan bilirsən bəlkə qiyamət yaxındır. Və həmçinin Allah Taala buyurur ki: "İqtarabətis səaətü və şaqqəl qəmər." Qiyamət yaxınlaşdı və ay yarıldı. Qəmər surəsinin birinci ayəsi. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki: Mən qiyamətlə bu şəkildə göndərdim. İki barmağını yanaşı tutaraq
göstərir ki, biz yanaşı göndərildik. Yəni Rasulullah sallallahu aleyhi ve sellem, yəni gəlməsi qiyamətin yaxın olmasını bizə xəbər verir. Və bu qısaca olaraq qardaşlar, bu kitaba bir müqəddimə idi. Bundan sonra şeyx keçir, şeyx qiyamətin əlamətlərinə keçir və qiyamətin əlamətlərini alimlər bir neçə qismi bölüblər. İnşallah biz bu haqda gələn dərsdə daha ətraflı danışacağıq. Yəni bəzi alimlər onun olub keçmiş əlamətlər, olub və bugünkü günü baş verməkdə davam edən əlamətlər və üçüncü hələ baş verməmiş əlamətlər deyərək üç yerə bölüblər. Bəzi alimlər isə qiyamətin əlamətlərini kiçik əlamətlər və böyük əlamətlər olaraq iki qismə bölürlər. Yəni qiyamətin əlamətləri kiçik və böyük olaraq iki qismə bölürlər. Və şeyx də bu kitabda həmin üslub üzərində davam edib. Qiyamətin kiçik əlamətləri və böyük əlamətləri. İlk olaraq kiçik əlamətləri gətirir, 57 dənə kiçik əlamət gətirir. Sonra isə qiyamətin 10 böyük əlamətini gətirir. Allah təala istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Allah Azza ve Celle bizləri bu kitabı tamamlamağı və bundan faydalanmağı bizlərə nəsib eləsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfuruka və ətubu iləyk.